Salamun aleykum dostlar. Bu bizim 32. ərəb dili dərsimizdir. Hər birinizə uğurlar arzu edirəm. Ad-dersul xamisu vəl-qişiruna. 25-ci dərs. Deməli, sikkinun bıçaq. Sikkinun bıçaq, miqbazu sikkin. Bıçağın dəstəyi, yəni tutacaq yeri, safı. Sonra neslü sikkini. Deməli, bıçağın dəmir hissəsi. Neslü, yəni dəmir hissəyə deyərlər, onun dəmir hissəsinə. Deməli, bıçağın o dəmir hissəsi. İsbəqi qalə həddi sikkin. Deməli, deyir ki, barmağım, baxın, şəkillərə göstərir, deyir, barmağım bıçağın dəmirinin üzərindədir, dəmir hissəsindədir. Baxın, barmağını qoyub bıçağın dəmir hissəsinə. Barmağım isbəqi qalə həddi sikkin. Deməli, bıçağın dəmir hissəsinin üzərindədir. Sonra keçdik 277-ci səhifəyə. Əqtaqul ləhmə. Deməli, əti kəsirəm. Ləhmun nədir? Ləhmun ət deməkdir. Ət mənasındadır. Ləhmun, baxın, burada qeyd olunub. Əqtaqul ləhmə. Deməli, əti kəsirəm, doğrayıram. Əqtaqu doğramaq mənasındadır. Qabaqda lüğətlərdə görəcəyik. Əqtaqul xubzə. Deməli, çörəyi doğrayıram. Xubzun nədir? Çörək. Burada təsirlik halı görürsünüz. Xubzə. Yəni, burada fəthə təsirlik halıdır. Yəni, çörəyi əqtaqul doğrayıram. Sonra lüğətlərdə də baxacaq. Fəkihətun meyvələr. Cəmi isə fəvakihu. Fəvakihu onun cəmidir. Sonra uqaşşirul fəkihətə. Meyvəni, deməli, uqaşşiru soyuram mənasında olmalıdır. Bəli, uqaşşirul fəkihətə meyvəni soyuram. Baxın, şəkildə də soyur. Sonra qumaşun parça deməkdir. Qumaşun parça. Əmsəhu sikkin. Deməli, bıçağı silirəm. Elə bir nəsə ət kəsib doğrayıb. Deməli, bıçaq qan olub onu silir. Əmsəhu sikkin. Yəni, ətçi olan yerlərdə də belə şeylər görə bilərsiniz. Sonra 278-ci səhifəyə gəldik. Sikkinun bıçaq. Deməli, qaləl məidəti sikkinun səminətun. Süfrənin üzərində qiymətli bıçaq var, dəyərli bıçaq var. Ətənəvəlu biyədi və ənzuru iləyhə. Deyir ki, əlimlə alıb, əlimlə götürüb, ənzuru iləyhə, ona baxıram. Burada ətənəvəlu alıram mənasında da var. Yəni, ətənəvəlu sözünün mənaları var, onları lüğətdə sizə göstərəcəm. Deməli, əlimlə alıram və ənzuru iləyhə və ona baxıram. Miqbazuhə miyəl-qayci. Onun deyir tutacağı filin buynuzundandır. Qaycun buynuz mənasındadır. Filin buynuzundandır. Burada qaycun sözü bir iki dənə lüğətə baxdım, tapa bilmədim, amma internetdə filin buynuzu olaraq gəldi. Ləysə minəl qazmi və lə minəl xəşəb. Burada deyir ki, onun deməli tutacağı filin buynuzundandır. Sonra deyir ki, ləysə minəl qazmi sümükdən və qazm burada sümük mənasındadır. Yəni, ümumiyyətlə, qazmun sözü sümük deməkdir. Deyir ki, sümükdən və taxtadan deyil. Ləysə minəl qazmi və lə minəl xəşəb. Deməli, sümükdən və taxtadan deyil. Xəşəb də
taxta mənasına deyil də leysə. Sonra min də dandan şəkilçisidir. Huva nəsluha minəl məqdənil fuləz. Deyir ki, onun deyir, deməli, nəsluha dəmir hissəsi isə filiz mədənindəndir. Sonra əlməsu miqbazuha. Əlməsu miqbazuha deyir ki, onun deməli tutacağına, dəstəyinə toxunuram. Əlməsu innehu naimun əlməsun sulmun. Deyir ki, o yumşaq, naimun yumşaq, əlməsun hamar və sulmun sərtdir. Yəni həm yəni tutacağında yumşaqlıq və hamarlıq və sərtliyi də var onun bıçağı, yəni vəsf eləyir. Deməli deyir ki, o yumşaq, yəni tutacağı da yumşaqdır. Deməli hamar sərtdir və sərtdir. Sulbun da sərt mənasındadır. Lüğətdə onları qeyd eləmişəm. Və azaqu isbaqiyə qalə həddəhə deyir ki, barmağımı onun dəmir hissəsinin üzərinə qoyuram. Əzaqu isbaqi qala həddəhə innəhu innəhə həddətun. Həddətun lüğətdə baxmışam, kəskin mənasındadır. Deyir ki, innəhə həddətun. O deyir, kəskindir. Yəni, bıçağın dəmir hissəsini deyir. Əqtaqu bihəl xubzə və ləhmə. Nə deyir? Bihə onunla çörəyi və əti doğrayıram. Əqtaqu doğrayıram onunla çörəyi və əti. Əti və çörəyi onunla doğrayıram. Belə tərcümə edirəm ki, sizə daha aydın olsun. İnnəhə qatıatun. Qatıatun, yəni kəsici. İnnəhə qatıatun, o kəsicidir. Uqaşşiru bihə, onunla kəsirəm. Görənə kəsir. Uqaşşiru bihəl fəkihətə, onunla meyvə kəsirəm. Thümmə əqsiluhə bilməyi, sonra onu su ilə yuram. Thümmə əqsiluhə bilməyi, əv əmsəxuhə bi qıtqatin minəl qumaşi, deməli, qumaşil məbluli kəy unəzzifəhə. Burada unəttifəhə yazılıb, səhvdir. Burada bir dənə nöqtə qoyuram. Yəni, o zıdır. Səhv gedib. Bunu dedik ki, sonra onu su ilə yuram və əmsəxuhə bi qıtqatin minəl qumaş. Deyir ki, onu nəm parçanın bir hissəsi ilə, bir qıtətin bir hissəsi ilə silirəm. Baxın, əv burada və yadır. Deyir ki, baxın, bir dənə başdan da buradan tərcümə eləyim. Deyir ki, sümə əqsiluhə bilməyi, sonra deyir, onu su ilə yuram. Və yaxud burada əv və yaxud deməli nəm parçanın bir hissəsi ilə onu deməli silirəm. Kəy unəzzifəhə, ondan ötürü ki, burada kəy ondan ötürü ki deməkdir, ondan ötürü ki onu təmizləyim. Unəzzifəhə, ondan ötürü ki, onu təmizləyim. Kəy unəzzifəhə. Onu təmizləmək üçün bir parçanın qismi ilə onu silirəm. Sümmə əmsəxuhə biqirtqatin minəl qumaşil cəffi kəylə təsdə. Deyir ki, sonra deməli, cəffi burada quru deməkdir. Quru bir parçanın deməli hissəsi ilə
Onu deyir sildirəm, onu sildirəm. Kəy ilə təsdə. Ondan ötürü ki, paslanmasın. Kəy, burada kəy ilə, elə bil ki, burada əslində belə yazılıb. Kəy. Kəy ilə. Bu da bunu birləşdiriblər. Baxın. Kəy ilə təsdə. Paslanmamaqdan ötürü onu quru əski ilə sildirəm. Təsdə. Sonra qalə Rasulullahi aleyhi və alihi və alihi salatu və salam. Deməli həqiqətən qəlblər lətəsdə o paslanır. Və onun, yəni paslanır deyikdə, yəni qəlblərin sərtləşməsi mənası da var. Həqiqətən qəlblər paslanır və cilə uhə onun cilası, yəni nizama düşməyi zikrilləh, Allahın zikri ilədir. Yəni Allahın zikrindədir onun cilası, nizama düşməsi. Sonra lüğət sikkinun bıçaq, nəslun dəmir hissəsi, əqtau kəsirəm. Sonra uqaşiru soyuram, əmsəhu silirəm, sulbun möhkəm. Sonra sulbun möhkəm, bir mənası da bunun sərtdir. Sərt. Sərt. Sonra əqsilu yuram, unəzifu. Burada unəttifu yazıb, amma unəzifudur. Unəzifu təmizləyirəm. Təsdə o paslanır, pasatır. Sonra miqbazun dəstək, yəni nəyinsə sapı dəstəyi. Həddun iti. Deməli, sonra ləhmun ət. Quməşun parça. Burada iti dedikdə bıçağın o iti hissəsi dəmir hissəsini də yəni deyir. Ləhmun ət. Qumaşun parça. Sonra əmləsun hamar. Əmləsun deməli hamar. Naimun rahat, yumuşaq mənası da var. Sonra məblulun nəm. Yəni nəm, nəmli. Cəfun quru. Quru. Sonra cilə un cila. Cila. Təmrinu dərsil xamisi və l-işrinə. 25-ci dərsin tapşırığı. Ədə ul istifham. Sual. Ədət ul istifham. Sual ədatı. Ədətun. Deməli, sual ədatı. Mimmə. Mimmə deməli, nədən mənasındadır. Mimmə, nədən mənasındadır. Bunları ikisini bir yerdə birləşdirəndə mimmə olur. Yəni, burada əlif məddi artıq verilmir. Olur mimmə. Əcib əsilətil əətiyyəti aşağıdakı suallara cavab ver. 280. Həl indəkə sikkinun, sənin bıçağın varmı? Mimmə miqbazuhə. Deməli, mimmə miqbazuhə. Deməli, onun tutacağı nədəndir? Mimmə. O mimmə nəsluhə. Və onun deməli, dəmir hissəsi. Nəslun nə idi? Dəmir. Dəmir hissəsi nədəndir? İlməs miqbazuhə. Keyfə təciduhu? Deyir ki, onun dəstəyinə toxun, ilməz, toxun, keyfə təciduhu, onu necə gördün? Yəni, itidirmi, iti deyil o mənada. Təciduhu tapmaq mənasındadır, amma deməli, burada görmək mənasında da var. Yəni, necə gördün onu? Zəq isbəqəkə ələ həddihə deyir ki, barmağını, deməli, onun dəmir hissəsinin üzərinə qoy.
Keyfe tecidu haddaha? Onun dəmir hissəsini necə gördün? Bu vacədə sözündəndir. Sonra məzə tefəlu bisikkinika? Deməli, məzə tefəlu bisikkinika? Nə deyir? Deyir ki, sənin bıçağın deməli, sən bıçaqla deyir nə edirsən? Məzə təfəlü, nə edirsən bisikkinika? Öz bıçağınla nə edirsən? Çörək mi kəsirsən, ət mi kəsirsən, meyvə kəsirsən? Sonra həl təqsiluhə bəqədə istiqmalihə və həl tücəffifuhə bəqədə təqsilihə? Yox, təqsilihə yox, bəqədə qəslihə. Deyir ki, onu istifadə etdikdən sonra istiqmalihə, yəni onu istifadə. Yəni görürsüz, istimal sözündə qəməl sözü də var, yəni əməl etmək, istifadə etmək. Onu istifadə etdikdən sonra buradan D-dən birbaşa S-ya bəqədə istiqmalihə. Deyir ki, onu istifadə etdikdən sonra həl təqsiluhə yursan mı? Yəni onu istifadə etdikdən sonra yursan mı? Həl təqsiluhə bəədə istiqmalihə. Sonra soruşur və həl tücəffifuhə bəədə qəslihə. Deyir ki, və onu yuduqdan sonra onu qurudursan mı? Bir də belə bir sual idi. İndi dostlar, bir dənə lüğət də var. Lüğətə də baxaq, çox xahiş edirəm. Lüğətə baxmasanız uduzacaqsınız. Bir saniyə. Deməli dostlar, cümlədə onlarda bəzi sözlər var idi ki, lüğətdə yox idi, onları mən yazmışam. Miqbəzül bəbi, bunu bilirik, qapını tutacağı. Qazmun, sümük. Xəşəbun, taxta. Qacun, fil buynuzu. Naimun, yumuşaq, rahat mənası da var. Sulbun, sərt. İsbəqun, barmaq. Keylə, etməsin deyə. Məsələn, keylə, təsdəə, paslanmasın deyə. Baxın, burada da var. Keylə, təsdəə. Burada təsdəə olmalıdır. Səhvən, təsdəu yazmışam. Keylə, təsdəə. Sonra ləməsə əl ilə toxunmaq. İlməz toxun. Ləms et, əlini vur. İlməz toxun. İstiqmalun nəyisə işlətmə, istifadə etmə cümlənin axırında onu gördük. Sonra cəffəfə qurutmaq. Tücəffifu qurudursan. Mücəffəfun quru. Tinun mücəffəfun quru əncil. Bunu da misal olaraq yazdım ki, biləsiniz. Mücəffəfun quru deməkdir. Bunları yaxşı olar ki, istəsəz ya bir yerə yazın, ya da bir neçə dəfə baxın, əzbərləyin. Sonra səminun qiymətli, dəyərli. Səminətun da eyni mənada, sadəcə bu qadın cinsində işlənir. Səmənə qiymət qoymaq. Əsmənu daha qiymətli. Səmənun qiymət, dəyər. Məsələn, deyirəm ki, mən səmənu həzəl kitab. Bu kitabın qiyməti neçədir? Mən səmənu həzəl kitab. Sonra demişdim ki, tənəvvələ sözünün də mənasını sizə qeyd eləyəcəm. Tənəvvələ sözü deməli, tənəvvələ sözünün mənaları almaq, qəbul etmək, yemək, bir də içmək. Yəni, əsas bu mənalarını yazdım sizin üçün. Yeməkdə də, içməkdə də işlənir. Hər birinizə uğurlar arzu edirəm dostlar. Oradakı dərsi bitirdik. Görüm, ardı olmamalıdır. Gələn səfər bu dərsi keçəcəyik. Hər birinizə uğurlar diləyirəm.